Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Erməni qadın Azərbaycana zəng edib görün nəyi xahiş etdi. Erməni qadın azərbaycanlılara zəng edərək onlardan kömək istəyib. Dayı az xəbər verir ki, Ağdərədə yaşayan erməni qadın azərbaycanlılara zəng edərək xahiş edib ki, orada yaşayan uşaqlarının Qorustan çıxmasına kömək etsinlər. Qadın telefonda bildirib ki, yerlilər onlara zəng etməyə belə imkan vermirlər.